Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Ölkənin rəsmiləri meymun çiçəyi ilə bağlı müzakirə aparıb. Baxaq görək COP29 ərəfəsində bu müzakirələr nə ilə bağlı oldu? Eyni zamanda xəbərdə meymun çiçəyi ilə bağlı yoluxma və ölüm statistikanı da sizə təqdim edəcəyik. COP29 ilə əlaqədar aidiyyəti qurumların birgə koordinasiyalı fəaliyyətinin təşkili ilə bağlı görüş keçirilib. Görüşdə cari ilin noyabr ayında COP29 beynəlxalq tədbirinin ölkəmizdə keçirilməsi ilə əlaqədar aidiyyəti qurumların birgə koordinasiyalı fəaliyyətinin təşkili üçün hazırlanmış tədbirlər planı müzakirə olunub. Hazırda bir çox ölkələrdə meymun çiçəyi virusunun sürətlə yayılması hallarının da nəzərə alaraq respublika ərazisində profilaktik tədbirlərin həyata keçirilməsinin zəruriliyi vurğulanıb. Xatırladaq ki, hazırda dünyada test nəticələri müsbət çıxan şəxslərin sayı 99.518 nəfər, ölüm faktı isə 207-dir. Beynəlxalq leykemiya günü ilə bağlı tədbir keçirilib. Baxaq görək tədbirdə hansı innovativ müalicə üsulları müzakirə olunub. Beynəlxalq leykemiya gününə həsr olunmuş tədbir keçirilib. Azərbaycanın təcrübəli hematologiya mütəxəssislərinin iştirakı ilə leykemiya ilə bağlı son yeniliklər və gələcək perspektivlər mövzusunda simpozium təşkil olunub. Tədbirdə leykemiya müalicəsinə müasir yanaşmalar, yeniliklərin tətbiqi və təcrübə mübadilələri haqqında danışılıb. Müxtəlif səhiyyə müəssisələrinin nümayəndələri qan xərçənginin erkən diaqnozu və müalicə üsulları, genetik və molekulyar biologiya sahəsindəki yeniliklər, klinik tətbiqlərdə qarşılaşılan çətinliklər və həll yolları, yeni müalicə yanaşmaları, qan transfuziyaları və xəstə baxımı mövzularında çıxışlar edib. Təşkilat komitəsinin sədri Azərbaycan hematologiya mütəxəssisləri İctimai Birliyinin rəhbəri, tibb üzrə fəlsəfə doktoru Valeh Hüseynov bu ilki simpoziumun hematologiya sahəsindəki ən son elmi inkişafları və klinik tətbiqlərdəki yenilikləri müzakirə etmək üçün önəmli platform olduğunu diqqətə çatdırıb. Ermi yaşlı xanım burnunu əməliyyat elətdirib, nəticədə həyatını itirib. Valideynlər isə həm həkimi, həm də xəstəxananı məhkəməyə verib. Haqlarında cinayət işi başlanılıb. Universitet təhsilini İstanbulda alan 19 yaşlı gənc xanım burun ətini çıxartdırmaq və həmçinin plastik əməliyyat elətdirmək üçün getdiyi özəl xəstəxanada narkozdan sonra ürəyi dayanıb. Hevalpek gözün ailəsi xəstəxanaya və məhsul həkimə qarşı cinayət işi qaldırıb. Marmara Universiteti Əczaçılıq Fakültəsinin 2-ci kurs tələbəsi əməliyyat üçün Maltepədəki özəl xəstəxanaya gedib. Narkoz mərhələsində gənc qız infarkt keçirib. O 20 gün yaşamaq üçün savaş verib, lakin həkimlər onu həyata qaytara bilməyib. Ata Fərhad Pekgöz həmin gündə 3 xəstəxana dəyişdirdiklərini və qızlarının həkimlərin səhnənkarlıq ucbatından dünyasını dəyişdiyini iddia edir. O, xərəyə üzərində olanda gözləri açıq idi deyə ana Özlən Pekgözdə qızını reanimasiyada görmək istədiyini, lakin icazə verilmədiyini, xərəydəykən gözlərinin açıq olduğunu və intubasiya edilmədiyini açıqlayıb. Hazırda xəstəxanaya və məsul həkimlərə qarşı cinayət işi qaldırılıb. Başın və boyun nahiyənizdə müəyyən ağrılar varsa, bu panik ataka səbəb ola bilərmi? Yəni əsmələrə, təlaşa, təşvişə. İstənilən halda, əgər həkim müayinəsindən keçməmisinizsə, baş ağrı dərmanları içməyin. Niyəsini isə bizə həkim izah eləyəcək. Boyun və baş nahiyəsindəki ağrılar həyəcan, əsəbilik, gözlərdə ağrı, hətta panik ataklara səbəb olur. Bu haqda Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin nevroloq-osteopatı Aygün Məmmədova danışıb. Çox insanlar boyun ağrısından əziyyət çəkir və ovuşdurur, müxtəlif dərmanlar qəbul edir, ona köməyi olmur. Biz həkim kimi müayinə edən zamanı ənsədə 2-3 nahiyədə qulağa doğru nöqtələr var ki, hansı ki oradan ənsə siniri çıxır. Ənsə sinirinin nevralgiyası ilə ədəbiyyatda məşhur olan bu xəstəlik el arasında boyun miqreni də adlandırılır. Eyni ilə başda olan miqren kimi bir tərəfli, tutma xarakterli olur. Xəstənin gicgah təpə nahiyəsindən alına, gözə qədər gəlir, hətta gözdə də ağrı verir. Bu da insanlarda çox həyəcan, əsəbilik, hətta panik atak yaradır. Həkim bu ağrılardan necə azad olmaq olar, onu da izah edib. Mütəmadi gündəlik su miqdarını yəni azaltmamalıdırlar və çalışmalıdırlar ki, stresdən müəyyən onları qızıqlandırırlar.
qazandıran faktorlardan uzaq olsunlar və özləri də elə iş şəraitində əlləri ilə boyun nahiyələrini yüngül masaj edə bilərlər. Boyuna müxtəlif yüngül hərəkətlər verməklə bu ağrıların və təşvişin, həyəcanın qabağını ala bilərlər. Nevroloq həmçinin baş və boyun hissəsini yaş saxlamamağı, açıq pəncərələrdən yaranan havalandırmadan uzaq durmağı və həkim müayinəsindən keçmədən ağrı kəsici vasitələri qəbul etməməyi məsləhət görüb. Dünyada ilk dəfə ağciyər xərçəngindən əziyyət çəkən və 5 ay ömrü qalan adama ağciyər xərçəngi əleyhinə yaradılan vaksin vurulub. 67 yaşlı xəstəyə dünyada ilk ağciyər xərçəngi peyvəndi vurulub. Britaniyalı Yanuş Rats ağciyər xərçənginə qarşı inqilabi peyvəndi alan ilk insan olub. Detallı müalicə sonrası həkimlər pasientə 4-5 ay ömrü qaldığını deyib. Bundan sonra Ratsa xərçəng əleyhinə mRNA peyvəndinin klinik sınaqlarında iştirak etməyi təklif edib və xəstə razılaşıb. Qeyd edək ki, yeni dərman vasitəsinin hazırlanması BioNTech əczaçılıq şirkəti tərəfindən aparılır və 7 ölkədəki 34 tibb mərkəzində insanlar üzərində birinci doza sınaqdan keçirilir. Yeni terapiya kursun qiyməti 100 minlərlə dollar təşkil edəcək. Texnologiyanın inkişafı ilə əlaqədar qiymət azalacaq və yeni növ peyvənd əl çatan olacaq deyə Rusiyalı ekspert immunoloq Nikolay Kryuchkov vurğulayıb. BN116 vaksini kimya terapiyasından tamamilə fərqlidir. Sağlamlığa təsir etmədən bədəni xərçəng hüceyrələrini xüsusi olaraq tanımağa və öldürməyə öyrədir. Hazırda peyvənd növbəsində Böyük Britaniya, Amerika Birləşmiş Ştatları, Türkiyə, Macaristan, İspaniya, Almaniya və Polşada 34 xəstəxanada 130 xəstə dayanıb. Z nəsli nəyəsə görə öz istirahətinə daha çox diqqət eləyir və əvvəlki nəsillər qədər çox çalışmaq istəmir. Bunun səbəbini isə alimlər açıqlayır. Şirkətlər tərəfindən ayrılan ödənişli xəstəlik günləri Z nəslinin işçiləri tərəfindən daha çox istifadə olunur. 300 mindən çox Amerika Birləşmiş Ştatının şirkətlərinin istifadə etdiyi HR platformasının məlumatına görə, son ildə Z nəslindən olan işçilərin təxminən 30% xəstəlik məzuniyyəti götürüb. Ekspertlər Z nəslinin şirkət hesabına xəstəlik günlərinin sadəcə fiziki xəstəliklərə deyil, həm də depressiya, halsızlıq, tükənmə kimi fizioloji problemlərə də şamil edilməli olduğunu dərk edir. Statistik göstəricilərin bu qədər yüksək olmağın tək səbəbi onların fiziki xəstəliklərə deyil, həm də psixoloji problemləridir, deyə mütəxəssislər qeyd edir. Mütəxəssislər eyni zamanda böyük şirkətlərində əməkdaşlarının fiziki və emosional sağlamlığına daha həssas yanaşdığını müşahidə etdiklərini bildirib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.